Qarabağda hərbi əməliyyatların tam dayandırılması haqqında ötən il Rusiya, Azərbaycan və Ermənistan arasında əldə olunmuş razılaşmaların əsas nəticəsi münaqişə zonasında sabitliyin əldə olunmasıdır. Axaraz Hit Aza istinadən xəbər verir ki, bunu Rusiya Xarici İşlər Nazirliyi rəhbəri Sergey Lavrov bildirib. Nazirin sözlərinə görə Rusiyanın sülh məramlı qüvvələri regionda əldə olunmuş sabitliyin saxlanılmasına töhfəsini verir. Sitat: Hazırda heç bir zorakılıq aktlarının şahidi olmuruq. İlkin mərhələdə meydana gələn kiçik insidentlər həllini tez tapırdı. Bir daha vurğulamaq istəyirəm ki, hazırda orada vəziyyət sabitdir. Rusiya, Amerika Birləşmiş Ştatları və Fransadan olan 3 həmsədrin bu günlərdə Nyu-Yorkda Azərbaycan və Ermənistan xarici işlər nazirləri ilə görüşdüyünü deyən Sergey Lavrov bildirib ki, görüşdə həmsədrlərin regiona səfərlərinin bərpası, Ermənistan və Azərbaycan nümayəndələri ilə yerində danışıqlar aparması, habelə Xankəndiyə səfər etmələri barədə razılıq əldə olunub.